Bizlər bir müsəlman olaraq bilməliyik ki, əsas olan şey İslam cəmaatı və İslam ümməti ilə birlikdə olmaqdır. İslam cəmaatı isə doğru yol və yaxşılıq deməkdir. Radikal hərəkətlərə, parçalanmaq və ya ümmət əleyhinə ediləcək bir şeylərə heç bir zaman yaxınlaşmamalıyıq. Niyə? Çünki Rasulullah sallallahu aleyhi və səlləm bir hədisində belə demişdir. Allahın rəhməti və mərhəməti İslam cəmaatı, İslam topluluğu üzərinədir. İbn Macənin rəvayət etdiyi başqa bir hədisdə Rasulullah sallallahu aleyhi və səlləm belə demişdir. Mənim ümmətim dəlalət üzərində toplanmaz. Əgər bir fərqlilik görsəniz, dərhal bir topluluq tutun və onları izləyin. Yəni ümmət yolunu tutun. Çünki ümmət demək həmişə doğru yol üzərində olmaq deməkdir. Bəs əsas inancımız, doğru yolumuz nə olmalıdır? Qurana iman, sünnəyə iman və səhabələrə hörmət. Bu, ən əsas təməllərdir. Və kimsə sizə gəlib yeni bir din və ya İslamda yeni bir anlayış olduğu yöndə bilgilər, məlumatlar verə bilər. O zaman sizin etməli olduğunuz şey onu və dediklərini sorğulamaqdır. Bu kimdir belə? İslamı 14 əsrdən sonra dəyişdirir. Sənin məqsədin tam olaraq nədir? Bəs 1400 illik bir anlayış harada qaldı? Əgər kimsə yeni bir anlayışı tətbiq etməyə başlasa, bu ondan qəbul olunmaz, rədd edilər. Hansı ki, İslamın klassik, əsas mənbələrinə dayanağı yoxdur. Hansı ki, Quran və sünnə ilə uzlaşmır. Əsas olan budur ki, biz Rasulullah sallallahu aleyhi və səlləmin son peyğəmbər olduğuna inanırıq. Allah əvvəl də bəzi millətlərə onların yanlışlıqlarını düzəltmələri üçün peyğəmbərləri göndərdi. Bundan sonra isə heç bir peyğəmbər olmayacaq. Bu o deməkdir ki, Rasulullah sallallahu aleyhi və səlləmin ümməti yanlış bir yola gedə bilməz. Çünki daha bundan sonra onları düzəldəcək bir peyğəmbər olmayacaq və Rasulullah sallallahu aleyhi və səlləmin ümməti doğru yolda olmalıdır. Başqa sözlə desək, artıq peyğəmbər yoxdur. Ancaq İslam ümməti hər zaman Quran və sünnə üzərində olaraq doğru yolda gedəcəkdir. Biz buna iman gətirmişik. Vurğulamaq istədiyimiz şey budur ki, sizin qarşınızda gözəl şəkildə İslamı anlatdığını düşündüyünüz biri çıxa bilər. Amma əslində onun işi bununla sizi aldatmaq və ya hipnoz etməkdir. Ona görə də diqqətli olmalısınız. Bu zaman tez fikirləşin ki, bu insan Quranı bütünlüklə təsdiq edib onu qəbul edirmi? Sünnəyə tamamilə inanırmı? Yəni peyğəmbərin sünnəsini tam qəbul edirmi? Və bu sayılanların İslamın əsas anlayışları olduğunu təsdiqləyirmi? Ola bilər ki, siz həmişə yaxşı zəndə ola bilərsiniz. Həmişə hər şeyə gözəl aspektdən baxa bilərsiniz. Amma din, onun əsas qayda qanunları zamana və məkana görə heç vaxt dəyişmir. Bir kimsə ortaya çıxıb da, bu insanların, bu alimlərin heç biri İslamı sizə doğru şəkildə çatdırmayıb. Onların dediklərinin əsası yoxdur, sünnə önəmli deyil, əsas olan Qurandır və s. şəklində sözlər desə, onun özünün doğru yolda olmadığını bilin. Xeyr, Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsi elə Quranın praktiki izahıdır. Quran-ı Kərim Allahın kitabıdır. Əvvəlindən sonuna qədər ona iman edirik, inanırıq. Rasulullahın sünnəsi isə İslamın əsaslarından biridir. Və Rasulullahın sünnəsi Allah tərəfindən daima qorunacaqdır. Biz də daim Quran və sünnə üzərində olmalı və yeni ortaya çıxmış firqələrdən, fikirlərdən uzaq durmalıyıq. Çünki onlar insanları ancaq yanlış yola yönəldirlər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.